Relativin çəkiliş komandası hazırda Ağdam rayonunun ərazisindədir və səhər saatlarından etibarən bu istiqamətə düşmən yenədə monitor atəşçisi pozul və aldığımız ən son məlumatlara görə Ağdam rayonunun Xandıristan, Qaradağlı, Təzəkənd, Mirəşəldi, Əhməd Ağalı, Kəməlli, Dörd yol, Bir Zəngişalı kəndlərinə 130-dan artıq mermi düşü və bu dəqiqə boyu da bağlı Hal-hazırda ərazidə işlər gedir və çarxlar dəqiqləşdirsinlər ki, itkilərin və yoxdur da ki, dağıntıların olmasına bağlı hansı məlumatlar var. Amma bütün bunların müqabilində bizim ordumuz da düşmənə cavab verir və növbəti istiqamətdən məlumat vermək istəsəm, söhbət Görənboy eləcə də Göy-Göl ərazisindən gedir. Məs Azərbaycan əhalisinin sıx yaşadığı məntəqələr, büntü obyektlər, o cümlədən hətta meşə zonaları belə düşmən tərəfindən arıxa tutulur və düşmən bununla da ekoloji terror əməllərində davam etdirir. Dünən yadınıza çıxmas görənboy və göygöl istiqamətində düşmənin atdığı mermilər nəticəsində müəyyən meşə əraziləri yanmışdı. Fövqəladə hallar Nazirlərinin yanğınla mühafizə idarəsi həmin o ərazilərdəki yanğını söndürməyə vəfəq olmuşdu. Amma məhz bu gündə bu istiqamətdə yenidən Ermənistan silahlı qüvvələrinin ağır artilleriya qurğularından atışa tutulması nəticəsində həmin o ərazilərdə meşəlik zonası yenidən yanmağa başlayıb. Bu o deməkdir ki, düşmən həmin istiqamətə yandırıcı mermilərdən atır və meşə ərazilərini yandırmağa çalışır. Eləcə də Göranboy rayonu yandırmağa çalışır deyəndə daha doğrusu yandırır və həmin ərazidə bu dəqiqə yanğın var və yenə də Fövqəladə Hallar Nazirliyinin yanğınsöndürmə mühafizə idarə edəsi həmin zonada işləyir. Eləcə də Göranboy rayonunun ərazisində düşmən tərəfdən ağır artilleriya quruquları atışa qalması quruquları tərəfindən atışa qalması nəticəsində meşə zolağında da Yanğın baş verir və hal-hazırda yanğınların söndürülməsi üçün Fövqədi Hallar Nazirliyinin yanğınla mühafizə xidməti müvafiq qüvvələri həmin əraziyə cəlb olunub. Söhbət həm Göygöl ərazisindəki meşələkdən, həm də ki Goranboy ərazisindəki meşəliklərdən gedir. Bütün bunların müqabilində Azərbaycan ordusu düşmənin atəş nöqtələrini taparaq onları məhv etməklə məşğuldur və Bərdə qatili olan smerç qurğuları da məhv edilib. Ondan başqa düşmənin ən son rezerv kimi ələ atdığı Hərbi hava qüvvələrindən məxsus 2 SU-25 təyyarəsi vurulub, tankları, 1 piyada döyüş maşını, qrad quruqusu 10 ədəd müxtəlif kalibrlə topları, Qvadzika özü yeriyən qabitsa və Asazərka kompleksi, ER-18 radarlokasiya radioloka stansiyası və 4 ədəd avtomobil məhv edildi. Bundan başqa düşmənin yüksək rütbəli zabitləri də döyüş əsnasında eləcə-də aşkar olaraq məhv edilib. Hal-hazırda mən diqqətlə qulaq asanda düşmənin atəş səslərini mən eşidirəm hələ də. Bu isə o deməkdir ki, hazırda bizim olduğumuz kənarda, cəfə xəttinə yaxın kəndlərə yenə də düşmən bir qeyd olaraq artilleriya komplekslərindən atəş edir. Bir azdan biz həmin ərazilərə barış çəkib, həmin zonalarda vəziyyətin nə yerdə olduğunu dəqiqləşdirəcəy və tam məlumatı sizə çatdıra bilərik.